Və Ermənistan işğalçı dövlətdir. Və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Evimizdən, eşiğimizdən çıxmışıq, qalmışıq çöllərdə. Erməninin ateşinə məruz qalmışıq. Körpə, qoca, cavan, hamımız evimizdən, eşiğimizdən olmuşuq. Bütün dünya eşitsin. Türkiye tüm imkanları ve tüm kalbiyle dost ve kardeş Azerbaycan'ın yanında olmayı sürdürecektir.